بسم الله الرحمن الرحيم اللهم صل على محمد وآل محمد بسم الله الرحمن الرحيم وبه نستعين ربي يسر ولا تؤسر سهل علينا يا رب العالمين رب اشرح لي صدري ويسر لي امري واحلل العقدة من لساني يفكه قولي Allahum mahbib ilayya fihi al-ihsan wa karih ilayya fihi al-fusuk wal-asiyan wa harrim alayya fihi al-saqata wan-niran bi-aunik ya ghayyal mustaqithin amin ya rabbal alamin Allahun salamun olsun siz aziz dəyərli möhtəram bizi izləyən tamaşaçılarımıza dördən bu günlər Tanrı tərəfindən bizə verilən ən böyük nemətlərdən biridir. İnsan nə qədər sağdır, nə qədər həyatdadır, o daha çox savab əldə etmə və etdiyi xəta, noksan günahlarını bağışlatma imkanına və iqtidarına malikdir. Biz bu günü bizə yaşadan Allahımıza nə qədər ham, sənə təşəkkür, çox sağ ol desək, yenə də azdır. Çünki bu günü yaşamaqla, bugünkü söhbətləri danışıb və eşitməklə Allah bizim boynumuza minnət qoymuş və ömürdən bizə səsün həqiqi mənasında möhlət vermiş. Bu günlərimiz üçün çalışaq hər gün Rəbbimizə şükür edək. Çox sağ ol edək. Çünki dünən bizimlə dostlar, qardaşlar, qohumlar, tanıdığımız insanlardan elələri var ki, bu gün bizimlə deyil. Biz keçən ili belə misal vurmuruq. Dünəni qeyd edirəm ki, bizi izleyen tamaşaçılarımızın Əzizlərimizin arasında mən bunu əminliklə söyləyirəm ki dünən tanıdıqlarından biri qohum toz fərq eləməz, kənd qəsəbə sakini fərq eləməz, kimsə dünyasını dəyişmiş. Və bu gün o bizimlə bir arada deyil. Amma Allah bizi yaşadaraq bizə möhlət verir, biz yenidən Allah çalamları eşidək, Allah çalamlarını danışaq, paylaşaq, bölüşək və digərlərinə çatmağa belə vasitəçi olaq. Məs bu gün də siz azizlərimizlə mübarək Ramazan ayının 11-ci gününün duası haqqında, onun şərhi, izahı haqqında danışacağıq və bildiyimiz kimi Digər dualarda olduğu kimi, bu duada da biz Allahdan 3 dua istəyirik. İlk öncə Allahum məhəbbib iley fihi l-ihsan. Ey mənim Allahım, bu gün məni yaxşı əməllər etməyə həvəsləndir. Yəni o hissi, o həvəsi məndə yarats ki, mən Sənin üçün yaxşı əməllər edə bilim. İkinci hissəsində: "Wa karih fihi l-fusuka və l-əsyan, ey məmmallahum." Bu gün məndə günah, cuna və əxlaqsızlıqğa qarşı nifrət oyatdığı Allahdan istəyirik. Və üçüncü hissəsində: "Wa harrim alayya fihi as-saqata niran bi'onike ya ghiyasall." Mostabilsin. Ey pənasızların ən ulu pənahı olan Allah, bu gün mənə qəzəb və cəhənnəm atəşini haram etdiyə Allahdan istəyirik. Baxın əziz tamaşaçılarımız, biz bu 3 duanın hər birində Allahdan yardım diləyirik. Çünki ən yardımçı olan, insana güc qüvvəti belə ata edən Yalnız və yalnız Ulu Tanrıdır. 1-ci cümləsində Allahum məhabbib ile yefihil ihsan. Allahım, bu gün yaxşı işləri görməkdə mənə həvəs yarad və ya mənə sevdir deyə Allahdan istəməyimiz bu o mənanədədir ki, bəzən insan yaxşı bir işi görməkdə süslük və tənbəllik edir. Baxın, İmam Zeynulabdin əleyhissalamın Dünya əhlinin xüsusiyyətlərini və xarakterlərini sayanda biri də bunu qeyd edir ki, Həzrət buyurur: "Kəslanın inda ta'a və şucaun indal masiye. İbadət anında süsləy edəllər, amma günah anında çox şuca, cəsur, qəhrəman, qüdrətli, güclü özlərini göstərərlər. Əgər Bu məsələyə baxmış olsaq, bəzilərinin bəlkə bizi izləyən tamaşaçıların arasında da var. İnşallah ümid eləyirəm yoxdur bu halı, amma əminliklə söyləyirəm ki, şahidi olanlar var və qaçılmaz, danılmazdı ki. Bəzən görürsən ki, namaz qılsa da evdən ona demiyincə namaz qılmır. Əgər birdən deyəsələr On qənamasalar heç namaz qılmaz. Yəni namazın mahiyyətin belə baxanda namaz vacib olduğunu bilir. Amma gər ki namazda süslü edir. Eyniləylər adətən o bəzənən xanımlar, ana bacılarımız bəzən görürsən, o bəzək, makiyaj pozulmasın deyə dəstəmaz almır ki, əgər dəstəmaz alarsa, onun makiyajı pozlar. Bunu yəqin ki sizlər də şahid olmuşsunuz və ya eşitmisiniz, amma inanın. Baxın, duada nə buyurur? Allahumma habib ileyhi fi'l-ihsan. Allahım, bu gün mənə sənin üçün yaxşı işləri görməyi sevdir. O həvəsi məndə yarat deyə Allahdan istəyirsən bəzən süslü olar. Onu edə bilərsən, amma ki, o süslü nəticəsində, o həvəsin olmaması nəticəsində Allah əmrinə, Allahın qayda-qanunlarına süslü etmə nəticəsində onun asi olan qullarından ola bilərsən. Çalışmalıyıq daima əzm və iradə möhkəmliyi ilə Allahın işlərində vaxtı vaxtında icraçı olaq vətənbəllik və, və süslük etməyək. Çünki bu məsələdə Allahdan daima güc və qüvvət istəməli ki, nəfs bizi üstələməsin, şeytanın vəsfəsələri bizdə öz izini, öz təsirini buraxmasın. İkinci cümləsində buyurur: "Vəkərrih ileyə fihil füsūqə vəl isyāna". Ey mənim Allahım, bu gün mənə günah və əxlaqsızlığa qarşı nifrət yarad. Məndə günah və əxlaqsızlığa qarşı nifrət yarad. Əgər insanın bir şeyə nifrəti olarsa, ona əsla həvəsi, istəyi olmaz. İnsan günaha niyə meyl eliyir? Ona həvəs və istək var deyə. İnsanın nifrəti əgər günaha olarsa, günaha insanda nifrət yaranarsa, onu çirkab olduğunu insan dərk eləyirsə inanın inanın əsla insan heç vaxtı günah eləməz. Hətta məsum imamlarımızın haqqında çox eşitməli bir sözdür. Yazıblar ki, hətta bəzən sual verirlər ki, yəni onlar necə olub günah eləməyiblər. Hətta biri İmam Cəfər Sadiqəlihəssalam məzhəbi təşəyyün rəisi, rəisi məzhəb 6-cı məmnuz İmam Cəfər Sadiq əleyhissalamdan soruşur. Həzrət buyurur ki, biz əsla etmərik. Hətta o israrla ikinci dəfə soruşur ki, hətta günahı fikrünüzdən belə, xəyalınızdan, düşüncəzdən, zehninizdən, təsəvvürünüzdən belə keçirməsiniz. Həzrət buyurur ki, xeyr. Bu sual verən deyir axı, necə ola bilər? Heç düşünmürsüz. İfadəmin məsum ifadəsidir deyə biraz belə deyirik də, məna ehtiva baxımından fərqli olduğuna görə hər birinizdən üzr istəyirəm, amma eyni cavab olsun deyə, bəlli olsun deyə bunu qeyd edirəm. Həzrət həmin şəxsə deyir, heç olubmu indiyə nə qədər öz nəcisini, öz ifrazatını yeməyi belə təsəvvür eləyəsən, bu bir anlıq qaydır ki, xeyr. Hazret buyurur ki, günah bizim üçün o misaldadır, o bənzərdir. İnsan necə öz tullantısının, öz ifrazatının yeməsini belə heç vaxt təsəvvür eləmir, günah da bizim üçün o minvaldadır. Burada da buyurur, "Wa karih iley fehil fusuk, vel asyana." Allahum, günah və əxlaqsızlığa qarşı bu gün məndə nifrət hissi oyanır. Yəni əgər insanın günaha qarşı, o bədəxlaq işlərə qarşı nifrətə oyanarsa və nifrət edərsə, əsla insana yaxın getməz. Və biz çalışmalıyıq ki, nəinki günahı etməyək, günahın müqəddəmməsi öncəliyini belə etməməliyik. Çox diqqət çəkici məsələlərdən biridir. Allah Təala Qurani-Kərimdə buyurur: Və la təqrabu zinā. Zinaya yaxınlaşmayın. Buyurmur və la təfəlu az zinā. Zinaya etməyin. Yaxınlaşmayın. Bəzən zinaya yaxınlaşmaq yazmaqla olar. Bəzən baxmaqla olar. Bəzən söhbət etməklə olar. Bəzən əl tutmaqla olar. Bir sözlə ona yaxınlaşmayın ifadəsi, yəni yaxınlaşmaq özü belə haramdır hesab edilir İslamda. O səbəbdən buyurur va kərrih iley fehil fusuq bel asyana. Ey mənim Allahım, bu gün məndə günah və əxlaqsızlığa qarşı nifrət oyat və o nifrəti dərk etmək üçün insan axirət əzabını da tərk etməlidir. Və davamında buyurur üçüncü dua: "Va harrim alayya fihi as-sakhata an-niran." Ey mənim Allahım, bu gün mənə cəhənnəm odunu və onun əzabını haram et cinən. Yəni cəhənnəm oduna gedəcək və qəzəbinə səbəb olacaq işləri görməyi mənə haram et. Əgər dərindən doğuran insan düşünmüş olsa ki, O etdiyim əməlin qarşılığında bu vücud, bu bədən atəş alovda yanacaqsa əsla onu etməz. Qiyamətin bir neçə adı var. Quran-Kərimdə elə Qariya surəsi də qiyamət haqqında danışarkən və Cəhənnəm oduna işarət edərək buyurur: "Narun hamiyə". Cəhənnəm odu atəşi yandırıcı bir odtur. Burada sual yaranır ki, məğer odun zatında yandırıcılıq olduğu kimi, yəni yandırıcılıq varkən Allah niyə buyurur narun hamiyə yandırıcı o məlum olan budur ki, əziz tamaşaçılarımız, cəhənnəm odunun hərarəti ilə bu dünya düşündüyümüz istiliq hərarət fərqlidir. Adıcə bir siqaret çəkən insan o siqaretin közünü əlinə, bədəninin istənilən bir nöqtəsinə qoyarsa dözə bilirmi? Balaca bir közə bu bədən tab etmir. Əgər bu bədən o siqaret közünə tab etmirsə, dözə bilmirsə, bəs Allah cəhənnəm oduna narun hamiyə yandırıcı od dediyi halda bu etdiyimiz günahların qarşılığında əgər biz O cəhənnəm odu ilə qarşılaşacaqsa, bəs ona necə dözəcək? Odur ki, duanın 3-cü hissəsində buyurur: "Va harrim alayya fihi sakhata an-niran." Ey mənim Allahım, bu gün mənə qəzəb və cəhənnəm atəşinə səbəb olan işləri görməkdə məna ol və ya hətta o işləri haram et" deyə Allahdan istəyir. Demək Qəzəf və Cəhənnəm atəşini mənə haram etdiyə. Çünki bizim bəzi əməllərimiz Allahın qəzəbinə səbəb olar və qəzəbi olduğu halda biz Cəhənnəm əhli olarıq. Ona görə əziz tamaşaçılarımız, biz çalışaqın yalnız və yalnız Allahın razılığını qazanacaq, əldə edəcək işləri görək və onu insanlara tövsiyə edək və Allahın qəzəbinə səbəb olacaq və cəhənnəm odunu haqq etdirəcək işlərdən özümüzü qoruyaq. Amin, Ya Rəbbəl Alamin.